Axşamınız xeyir maqlar, biz hal-hazırda Bakı Dəmiryol Vağzalındayıq. Saatlarımız isə 22:50 dəqiqəsini göstərir. Bir neçə dəqiqədən sonra, yəni saatlar 23:00 olanda, bax bu gördüyünüz qatar Astaraya yola düşəcək. Biz də Magin kollektivi olaraq sabah sizi orada salamlayacağıq. Başda xəyali olmaqla bütün MAK kollektivini salamlayıram. Verilişinizi daima istəyirəm. Mən Astaranın Dağ kəndə olan Şümrüt kənd orta məktəbinin fizika müəllimi MAK Fikrət. 27 yaşım var. Nazirliyin xətti ilə burada işləməyə gəlmişəm. Və ilk diqqətimi cəlb edəndə Uçqar Dağ kəndində olan MAK'larımızın diqqətdən kənar qalması özlərinə inamsızlığıdır. Bunun üçün mən öz fəaliyyət istiqamətimə onlarda özünə inam hissinin artırılması və məntiqi düşüncə qabiliyyətlərinin inkişaf etməsi yönündə qurdum. Beləliklə biz dünya azərbaycanlılarının həmrəlik gününə həsr olunan Şümrüt kənd orta məktəbinin məntiq yarışını keçirməyə qərar verdik. Çox istərdim ki, bizim sevdiyimiz MAK həmin gün bizimlə birlikdə olsun. Həm də bizim məktəb dağda yerləşir. Ora gəlmək özü də bir ekstrem və adrenalindir. Düşünürəm ki, bunu yalnız MAK bacarar. Sizi gözləyirik. Və təbii ki, biz bu dəvəti dəyərləndirməyə bilməzdik. Odur ki, müxbirimiz Məlahətlə bir yerdə gedir Yastaraya. Sabahınız xeyir gənclər, biz artıq Astaradayıq, saat 10'a 20 dəqiqə işləyib. Amma bizim gedəcəyimiz Uzqar Dağ kəndi olan Şumrut kəndinə hələ qarşıda bizi 1 saat yanlıq çətin yol gözləyir. Belə ki, yol sərgiləşlərimiz, yəni burada bitmir, o yolda da sizə qarşılaşacaq. Elə isə MAK başladı deyə bilərik gənclər. Gənclər, bilirsiniz, Azərbaycan təbiəti möcüzələrlə zəngindir. Bizim yolumuzun üstündə, yəni Şümrüt kəndinə gedirik. Yolumuzun üstündə bizə Astarada belə bir yanar bulağın olduğunu dedilər. Buradakı möcüzənin nədən ibarət olduğunu isə indi görəcəksiniz gənclər. Bu təbii bulaqdır. Su yerdən qaynayıb çıxır. Bax, alovun necə suyun üzünə çıxdığını isə təbiət özü bilir gənclər. Şümrüt kəndinə gedən yol, bax bu gördüyünüz Sifyapar körpüsünün üzərindən keçir. Sifyapar talış dilindən tərcümədə ağ körpü mənasını verir. Bizim bələdçimizin dediyinə görə bu körpünün 100 illik tarixi var. Yəni 100 il bundan qabaq bu körpünün təməli qoyulmuşdu. Şümrüt kəndinə yeni yol çəkiləcək və bu yaxınlarda və bu körpü də yenidən təmir olunacaq. Günəş dünyanın hər yerindən doğur. Amma bugün bizim üçün Astaranın Uzqar Dağ kəndi olan Şümrüddə o bir başqa cür bərq vurur. Dağların arxasından boylanar boylanmaz kənd cana gəlir. Həyat oyanmağa başlayır. Elə onun səhəri də günəşin ilk şəfəqləri ilə başlayır. Bakıda doğulub böyüsə də, ürəyindəki müəllimlik sevgisi onu bu Uzqar Dağ kəndinə gətirib çıxarıb. Bugünkü Magin qəhrəmanı Şümrüt kənd orta məktəbinin fizika müəllimi 27 yaşlı Fikrətdir. O artıq 7 aydır ki, Şümrüt kənd orta məktəbində dərs deyir. Heç bir çətinlikdən çəkinməyən qəhrəmanımız burada olmağı həyatının vacib bir mərhələsi hesab edir. Abdulov Fikrət 1986-cı ildə Bakı şəhərində doğulub.
2004-2008-ci illərdə Bakı Dövlət Universitetinin Fizika Fakültəsində təhsil alıb. 2012-ci ildə həmin universitetdə Atom və Molekul Fizikası üzrə magistr elmi dərəcəsi qazanıb. Hərbi rütbəsi kiçik şavuşdur. İki elmi məqalənin, iki tezisin müəllifidir. Öz dili ilə desək, xoşbəxtlikdən subaydır. Hazırda Şümrütkən Orta Məktəbində fizika fənnini tədris edir. Mən müəllimlik sənətini sevirdim və mənim üçün insan öz işlədiyi sahədə, müəllimlik, elm və təhsil sahəsində ən yüksəyə qalxmaq üçün mən ən aşağıdan başlamağı istəyirdim. Və digər tərəfdə xarakterincə biraz yenilik axtaran, macəra pərəstəm. Yəni, bu şeylər də vadar eləmişdi məni Ucqar Dağ kəndinə gəlməyə. Eyni zamanda mənim üçün sevdiyim sənətin harada olmağın bir önəmi yox idi. Bu da məni vadar elədi. Və eyni zamanda bu nazirliyin, bildiyiniz kimi, dövlətin o Ucqar Dağ kəndlərdə məktəblərdə müəllim çatışmamazlığını aradan qaldırmaq üçün müəyyən stimullaşdırıcı tədbirlər də görürlər, yəni həvəsləndirmə tədbirləri və gizlətməyəcəm onun da, yəni maddi stimulunda müəyyən qədər rolu olmuşdur ki, mən Şümrüt məktəbinə gəlim. Fikrət, bu kəndə gələndə, Şümrüt kəndinə gələndə yerli əhalinin, şagirdlərin reaksiyası necə oldu və necə qarşılandı? Ümumiyyətlə olduğum bölgə, bu Cənub bölgəsi çox qonaqpərvər bölgədir və yəni kim gələrsə mən fikirləşirəm ki, eyni münasibət bəslənəcək. Yəni şəhərdən gəldiyini biləndə onların münasibəti olduqca fərqlənir və mən hərdən insan özü də utanır ki, yəni mən fikirləşirsəm mən kiməm ki, bunlar məni bu cür qəbul edirlər yüksək qonaqpərvərliklə. Eyni zamanda uşaqlar, müəllim kollektivi, direktorumuz, yəni bütün qaldığım yerin ev sahibi hamısı olduqca xoş münasibət göstərdi və mən indi artıq fikirləşirəm ki, təbii mən həmişəlik burada qalan deyiləm, amma fikirləşirəm ki, mən necə ayrılacağım. Yəni o qədər mənim üçün rahat şərait yaranıb ki, o qədər insanların mehribanlığı, şagirdlərimin mənə olan sevgisi. Yəni həqiqətən mən o şagirdlərin gözünə baxanda onlarda özümə qarşı sevgini görürəm və məni burada saxlayan məhz onların sevgisidir. Fikrət, sən 31 dekabr həmrəylik gününə aid tədbir təşkil elədində məqsədin nə idi bu təqdiri keçirməkdə? Çox sağ ol, Əli. Ümumiyyətlə, mən məktəbə gələn gündən bir şey gördüm ki, yəni bu uşaqların şəhər uşaqlarından fərqli olaraq bir qədər diqqətdən kənar qalıblar. Və bu uşaqları mən elmə, təhsilə cəlb eləmək yönündə müəyyən addımlar atmalıydım. Və mən düşündüm ki, bu uşaqlara hökmən mən həvəsləndirməliyəm, onları stimullaşdırmalıyam. Onların sabahına, yəni bir müəllim kimi mən onların sabaha ümidini, inamını oğurlaya bilməzdim. Əksinə, onlara dəstək olmalıydım ki, onlar daha da həvəsə gəlsin, elmə, təhsilə, məktəbə cəlb eləməliydim. Və bildiyiniz kimi təhsildə, ümumiyyətlə, gündəlik həyatda da məntiqi düşünmə olduqca böyük yəni əsasdır. Yəni, insanın məntiqi inkişafı, şagirdin məntiqi inkişafı hazırki təhsilimizdə də əsas istiqamətlərdən biridir ki, biz təhsilə şagirdə müəyyən əzbəri yolla biliklər verməməliyik. Onlara məntiqi düşünmə qabiliyyəti sərbəst şəkildə bir sözlə öyrənməyi öyrətməliyik. Və mən uşaqları maraqlandırmaq üçün, onları təhsilə, elmə cəlb eləmək üçün həmişə dərsi keçəndə də qruplar şəklində onları bir-biri ilə yarışdırırdım. Dərsi yəni mən həmişə iki nəfərdən soruşuram, lövhəyə çıxartıram, bir-biri ilə yarışırmış kimi. Və bu məntiqi də düşünəndən sonra mən onları məntiqi təfəkkürünün inkişafı üzərində çalışmağa başladım. Və hər dəfə 6-cı günlər dərsdən kənar onları yığırdım, onlara məntiq testləri eləyirdim. Əyləncəli suallar filanca. Yəni, onların da qarşısına şərt qoymuşdum. Kim daim məktəbə gələcəksə, kim dərslərimdə mütəmadi iştirak eləyəcəksə, biz dekabr ayı üçün birinci yarım ilində bir yarış keçirdəcək. Mən də o tətildə gedəndə uşaqlar üçün fəxri fərmanlar hazırlatdım, qələmlər, fincanlar hazırlatdım, sualları hazırladım və qərara gəldim ki, onlarla belə bir yarış keçirdim. Və bu dünya Azərbaycanlıların həmrəylik gününə həsr olunmuş Şümrüt Kənd Orta Məktəbinin məntiq yarışı olsun. Bu kadrlar haqqında danışdığımız məntiq yarışmasındandır. Yarışmadan öncə qonaqlara şagirdlərin iştirakı ilə bədii hissə təqdim olundu. Astara rayon təhsil şöbəsini, bələdiyyə orqanını təmsil edən nümayəndələrin, eləcə də kənd ziyalılarından və məktəb kollektivindən ibarət qonaqların maraqla izlədiyi bədii hissə dövlət himninin səslənməsi ilə başladı. Şiir
himnələrinin ardından iki komanda arasındakı şifahi yarışma ilə tədbir davam etdi. Burada şagirdlər məntiqi, maraqlı və əyləncəli sualları cavablandırmağa çalışırdılar. Sualların quruluşunda şagirdlərin məntiqi bacarığının yoxlaması ilə yanaşı, onların vaxtının əyləncəli təşkili də nəzərdə tutulmuşdu. Ancaq onlar demək olar ki, bütün suallar qarşısında xeyli düşünməli oldular. Əyləncəli və düşündürücü keçən bədii hissədən sonra yarışma start götürdü. Artıq yarışma başlayıb və şagirdlərə sual kitabçaları təqdim olunub, onlar 1 saat ərzində 25 suala cavab verməyə çalışacaqlar. Əgər sonda nəticələr bərabər olsa, əlavə suallara da müraciət olunacaq. Uşaqların başlarının yarışmaya qarışmağından istifadə edib, biz də onlar üçün sürpriz hazırlamağa yola düşdük. Yola düşdük deyəndə ki, yolumuz o qədər də uzaq deyildi. Və budur, artıq sinifi sakit bir həyəcan bürüyür. Hər kəs səbirsizliklə cavabların açıqlanacağı anı gözləyir. Onların gözlərindəki ümidi isə görməmək mümkün deyil. Mən isə bu sükutu pozmaq üçün uşaqlarla biraz söhbət etmək qərarına gəldim. Yarışma necə keçdi? Çox yaxşı keçdi. İnanıram ki, mən... Heç də olmazsa bir yer tutaram. Bəs sənin fikrin nədir? Səncə sən qalib ola bilərsən? Məncə qalib olaram. Suallar asan idi, çətin idi? O qədər də çətin deyildi belə də. Necə yazdın? Belə yaxşı. Səncə sən qalib ola bilərsən? Baxaq da. Deyirlər ki, sən məntiqdə güclüsən. Necə suala cavab yazdın? İyi, hamısın. Səncə düz cavabların sayı çoxdur? Bəli. İnanırsan da özünə? Bəli. Nəhayət ki, gözlənilən gəlib çatdı və qaliblər bəlli oldu. Nəticələrə görə üçüncü yerin sahibi Ayaz Əzizov oldu. İkinci yerə Elçin Zülfüqarov. Böyük adım olasan səni. Birinci yerə isə Əfraim Məmmədov layiq görüldü. Mükafatlandırmanın ardından sıra gəldi Mağın Şümrüt Kənd Orta Məktəbinin şagirdlərinə hədiyəsinə. Və bu da son gənclər, yolkamız hazırdır. Deməli, çəkilişlərimiz yeni il ərəfəsində təsadüf elədiyindən biz bura gələrkən Sümrüt Kənd Orta Məktəbi üçün şagirdlər üçün belə bir kiçik hədiyə gətirmək istədik və onu özümüz bəzədiyi qutarlıq. Və şagirdlər hazırda məntiq yarışmasındadır. Ümid edirik ki, bu onları sevindirəcək. Bu çəkilişin gələcəyini biləndə artıq bütün kənd sevinci içindəydi, bütün məktəb sevinci içindəydi, şagird sevinci içindəydi. Yəni, mən baxırdım onlara, həqiqətən özüm də sevinirdim ki, bu sevinci sizdə bizdə onlara bəxş eləməyi bacardıqsa, deməli, biz ən azından nəsə iş görə bildik. Və biz də o yarışda siz bizdə iştirak eləmişsiniz, sizə də kiçik xatirə olaraq, bir tərəfdə Dünya Azərbaycanlıların Həmrəylik Gününə həsr olunmuş Şümrüt Kənd Orta Məktəbinin məntiq yarışı həkk olmuş yazı, digər tərəfində MAQ yazısı yazılmış fincanı və qələmi sizə xatirə olaraq, məktəbimizdən xatirə olaraq vermək istəyirəm. Və bir də bu gözəl torpağa gəldiniz, Astara rayonuna, Astaranın gözəlliyini gördünüz və Astara haqqında, orada görülən işlər haqqında olan kitabçanı və diski də sizə xatirə olaraq təqdim eləmək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Fikrətlə səmimi söhbətin ardından o bizə söhbətimizi məhz təbiət qoynunda davam etdirməyi təklif elədi. Təbii ki, bu mənim də ürəyimcə idi. Gələn gündən mən gördüm ki, buranın təbiəti, yaşıllığı, dağları, hər bir şey təbii, bulaq səsi, çayın səsi həqiqətən insana ruhuna dincilik verir. İnsan burada, məsəl üçün, dağlara baxaraq, yaşıllığa baxaraq, insan xəyallara dalır, həqiqətən fikirləşir. Bir sözlə də insanın ruhu dincəlir, həm işləyirsən, həm də ki, dincəlirsən, yəni çox gözəl. Fikrətin bizə danışdıqlarının əyani şahidi olmaq üçün başladım bu kəndi qarış-qarış gəzməyə. Təbii ki, məlahətlə birlikdə. Axı bu yerləri, bu dağları tək gəzib məlumat toplamaq mümkünsüzdür.
Odur ki sizi maraqlı bir səyahətə dəvət edirik. Deyirəm, gənclər, bu kəndi, Şumrud kəndi nə qədər gəzib dolansam da, bunun təbiətin gözəlliyindən doya bilmirəm. Hal-hazırda isə mən düz dəniz səviyyəsindən 700 metrə yüksəklikdə dayanmışam. Siz bir mənzərəyə baxın. Bax, mənim arxamda gördüyünüz bu dağ meşəliyi Hirkan Dövlət Qoruğuna aid olan ərazilərdir. Düz deyirlər ki, hər kəs 100 il yaşamasa günah onun özündədir. Hələ də ki, belə gözəl təbiəti olan bu cür yerdə. Məlasəbət 100 ildən düşmüşkən bu kəndin də ən uzun ömür sakininin adını qeyd edeyim. Həsən baba 93 yaşı var. Gələ də gedir ona da baş çəkək, çünki gedməsə günah olar məncə. Və beləcə gəlib çatdıq Həsən baba gilə. O kəndə ilk dəfə gələn çəkiliş qrupunu, yəni bizi elə qapıdaca qarşıladı. Maşallah Həsən baba, həmişə belə gümrah qalın. 93 yaşlı ağsaqqalın 3 övladı olsa da, başına 17 nəvə, 34 nəticə, 3 kötücədən ibarət böyük bir ailə yığışır. Həsən baba, necəsiz? Hələ, yaşayacağım, sağ olun. Həsən baba, Şumru kəndinə gəldik, çəkdik və sizi ziyarət eləmədən getmək istəmədik. Çünki kəndin ən yaxşı sakini sizsiniz, bu kəndin tarixini sizdən yaxşı heç kəs bilə bilməzdi. Gəldik həm sizdən nəsihət alaq, həm də bu kəndin tarixindən bizə məlumat verərdiniz. Bu kənd əvvəl çox balacaq idi. Onda şəxsi təsarrufat idi. Sonra kolxozlaşma 1930-cu ildə getdi. Əvvəl buranın əsas adamları, bu zaman kəndi var, orada qaldılar kolxoz. 3-4 il orada bilgə istədilər, sonra burada kolxoz oldu. 64-cü ildə kolxozlar lağ oldu, burada safxoz. Həsən baba, bu 93 il yaşamışsınız da, bu uzun ömürlüyün sirri nədədir? Həmişə at belində olmuşam. Belə yaxşı atlarım olub ki, rayonda nümunə olur. Burada Lirik rayonuna at tapmağa getmişim, o dövür belə idi. Deyirəm, görəsən Həsən baba öz nəvə nəticələrindən razıdır. Həsən baba, nəvə nəticələrindən razısan? Həmşədən razı. Həmşədən deyirəm ki, dincilik lazımdır. Toylarda, küçələrdə nalayıq sözlər demeyin, bir-birinə sataşmayın. Bu işçilər az istifadə edin. Bunları hamısı bunlara demişəm. Hər bir atanın nəslinin davamçısı onun oğlu sayılır. Həsən babanın da burada böyük oğlu, 70 yaşlı Cahangir dayı iştirak edir. Cahangir dayı, bizimlə bağlı bölüşmək istədiyiniz fikirlər. Bugünkü çəkiliş üçün kəndimizə gəlib bizi ziyarət eləməyiniz, bizim işimizlə, zona ilə, şəraitlə tanış olmağımızla əlaqədar minnətdarlığımı bildirirəm. Sizə də can sağlığı arzu edirəm. Bu kəndimizə xoş gəlibsiz. Şirin söhbətin ardından növbəti çəkilişlərimiz üçün yola çıxmalıyıq. Həsən baba isə bizi qapıda qarşıladığı kimi eləcə də yola saldı. Təşəkkürlər Həsən baba, Allah canınızı sağ eləsin. Kənddə olarkən əhalinin sayı, məşğuliyyəti barədə də məlumat toplamağa çalışdıq. Sən demə Şümrüdün ona qonşu olan Dürüyə kəndi ilə birgə 1600 nəfər əhalisi var. Kənddə 246 təsərrüfat mövcuddur. Əhali əsasən arıçılıq və maldarlıqla məşğuldur. Kendimi yaşlı meşeli, en büyük neşeli.
kəndində əhali əkinçilik, maldarlıqla yanaşı arıçılıqla da məşğul olur. Burada hansı evə qonaq olsa səyahətdə mütləq arı yeşiklərinə rast gələ bilərsiniz. Sevindirici hadisə odur ki, burada arıçılıqla məşğul olanların əksəriyyəti elə gənclərdir. Bugünkü qəhrəmanımız isə Şamxaldır. Quşlar, quşlar, nə gözəl oxuyur, bəh, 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 nə gözəl oxuyur. Yaşlarım atları, çirkənləri, yaşlarım atları, çirkənləri. Mən Dadaşı Şamxal, 25 yaşım var. Azərbaycan Dövlət Pedagogik Universitetin riyaziyyat fakültəsini bitirmişəm. Kətdə müəllim işləyirəm. Amma arıçılıqla da məşğulam. Arıçılıq barədə biraz bizim gənclərimizə məlumat ver. Ümumiyyətlə çətindirmi? Hal-hazırda arılar yaşı xüsusuna gediblər. Buna baxmırlar, yemi, zadı, hər şey içərisində var. Bayaq da göstərdim. Amma biraz icazə yoxdur da bu fəsildə, bu uşaqda da. Arılara baxasan. Əsasən fevralın əvvəlində balalama başlayır. Martdan da biz də baxırıq, neynir, nə cür, xəstəliyi var, yoxdur. Və nəhayət gedir də meşələrdən yem gətirir. Bizdə əsasən xurma ağaclarından, bir də cəkə ağacından gətirir. Bir də bitkilərdən. Sonra biz də onu kəsib yeyirik. Bəs təmiz balı digər ballardan necə fərqləndirmək olar? O, yarım stəkan su götürürlər. Bir dənə belə qəzet mi deyir? Ağ vərəqda fərqi yoxdur. Qırsın üstündə. Bir qaşıq bal tək həmin qəzetin üstündə. Əgər o aşağıdan yaşarsa, yəni nəm getsə aşağı, o təmiz bal deyil. Amma nəm getməsə, o kağız kimi qalsa əgər, o təmiz baldır, ona söz ola bilməz. Bir ara ailəsi neçə kilogram bal istehsal eləyə bilir? Olur da, təbiətdən də asılıdır. Amma normalni 10-12 kilo bir arı ailəsi məhsul götürmək olur. Ümumiyyətlə, sizin bu təsərrüfatda neçə arı yeşiyi var və ümumilikdə nə qədər məhsul götürürsünüz? Burada 50-yə yaxın arı ailəsi var, amma 500-600 kilo götürdük də bu illər. Əziz maqlar, sizə isə arzumuz odur ki, həyatınız hər zaman bax elə bu bal kimi şipşirin olsun. Kəndin girəcəyində bizə dedilər ki, bugün kənddə toy var. Musiqinin səsi isə bizi bu ünvana gətirdi. Maq olasan, ucqar dağ kəndinə gələsən, toy çəkməyəsən, bu heç vaxt ola bilməz. Odur ki, getdik. Biz də bu toya qonaq gəldik. Şəmistandan Təxminənin toyuna, toydan maraqlı məqamları isə sizə birazdan göstərəcəyik. Buradan sizin qapıya da yerçilər mi düzülər? Toya kimi sən küsməsən, toydan sonra düzələr. Buradan sizin qapıya da yerçilər mi düzülər? Toya kimi sən küsməsən, toydan sonra düzələr. Gəlinin toy çadırına gəlməyini gözlədiyimiz vaxtdan istifadə edib, sizə toyun ən ləzzətli məqamı olan yeməklərdən danışmaq istəyirəm. Şaxtalı təmiz dağ havasında təbii ocaq üzərində buğlana-buğlana bişən yeməyin dadını sözlə ifadə etmək mümkün deyil. Yaxşısı budur, elə özünüz görün. Həvəslə həm toy çəkib, həm də əylənəcəyimi düşünsəm də arzum ürəyimdə qaldı. Sən demə toy ilə onların öz dili ilə desək kişi toyuymuş və toy çadırına nəyənki gəlinin, heç mənim də getməyimə icazə yoxdur. Əgər adətənənə belədirsə, daha deməyə söz tapmayıb, uzaqdan da olsa toyu izləməyə başladım. Elə toy payı yazdıranlara baxırdım ki, bir dənə görsəm yaxşıdır. Bizim Əli. Şumrut kəndində çəkilişlərimiz davam edir. Buranın təbiəti, havası çox gözəldir. Heç adam ayrılmaq istəmir burdan. Bayaqdan qulağıma səslər gəlir, musiqi sədaları gəlir. Yəqin ki, kənddə toy var. Məlahət də orada olmalıdır, zənnimcə orada olacaq. Həm gedim baş çəkim toya, çünki Ucuqar dağ kəndində heç vaxt toyda olmamışam. Mağar toyu özdə.
Ay Ali, inan ki heç James Bond belə bu cür lazım anda lazımı yerdə ola bilməz. Artıq gəldim, çatdım toya. Gördüyünüz kimi mağaranın qabağındayım. Təxmin etdiyim kimi məlahət də buradadır. Amma mağarada kişi toyu olduğundan o bura daxil ola bilməzdi. Kişi toyunu mən sizin üçün işıqlandıracağım. Nə demək olar? Allah xoşbəxt eləsin. Maqlar məclisə gələrkən bax burada 90 yaşlı Atıxan kişinin də bu məclisdə olduğunu dedilər bizə. Kəndin ən yaşlı sakinlərindən biridir. Görək o bizə nə arzulayır. Ümumiyyətlə bu toyda bəy gəlinindən arzulayır. Atıxan kişi necəsiz? Lap yaxşı. Aha. Bəy gəlinimizə nə arzulayırsınız? Bəy xoşbəxt olsun. Hər iki tərəfdən Allah xeyir versin onlara. Toy həmişə olsun. Varlıq olsun. Əminəmanlıq olsun. Da, nadir, sağ ol Atakan ki, biz de size uzun ömür can sağlığı arzulayırıq. Size de can sağ ol. Su adet ənənəsi var bu kəndin, onuz maraqlıdır mənə. Toy adet ənənələri. Toy adet ənənələri bizdə keçmişdə atla gəlini gətirirdilər. Onun başına qırmızı çadırla örtürdülər, sonra da atın üstünə qoyub gətirirdilər. Bir rəngli curav da atın boynuna asırdılar ki, o yəni bəzə kimi. Aha. Əlinin vasitəsilə toy çadırında baş verənləri mən də sizinlə birlikdə izlədim. Yəni arzum ürəyimdə qalmadım. Sonda isə deməyə yalnız bir söz qalır. Allah xoşbəxt eləsin. Bax bu da son. Şümrüt kəndində olan maceralarımız sona çatır. Qəhrəmanımız Fikrət kəndə qalıb müəllimliyə davam eləyəcək. Biz isə yola düşürük Bakıya.